Salam əziz dostlar, video dərs saytının daimi ziyarətçiləri, xoş gördük sizləri. Növbəti video dərsliyimdə, yəni internetdə pul qazanma metodlarına həsr olunmuş növbəti video dərsliyimdə sizləri salamlayıram. Ümumiyyətlə, mənim təqdim etdiyim video dərslərinin böyük əksəriyyətində internetdə pul qazanmaq üçün heç bir maliyyə vəsaitinin qoyuluşu tələb olunmadığını mən dəfələrlə söyləmişəm və bu proyektləri və bu video dərsləri izləyən şəxslərdən mən xahiş edirəm ki, ilk növbədə video dərsi izləyərkən diqqətli olsunlar və bu prosesləri addım-addım onlar da öz kompüterlərində yerinə yetirsinlər. Hal-hazırda bizim qarşımızda blockchain deyilən xüsusi bir sayt var ki, bu sayt vasitəsilə biz ilk növbədə Bitcoin hesabını yaradacaq. Bitcoin haqqında məlumat vermək istəyirəm ki, bugün Bitcoin demək olar ki, elə bir elektron valyuta növüdür ki, böyük əksəriyyət təşkilatlar, hətta maliyyə qurumları da bu artıq valyuta növləri ilə işləməyə başlayıblar. Bugün internet üzərindən Bitcoin qazanmaq üçün müxtəlif üsul və vasitələrin mövcud olduğunu bəlkə də sizlər artıq bilirsiniz. Amma bu yeni video dərsliyimdə qələmə almaqda məqsədim Bitcoin qazanmaq üçün yeni bir metodun, yeni bir saytın tapılması ilə əlaqəli olmuşdur. Qeyd etmək istəyirəm ki, əgər sizin hələ də Bitcoin hesabınız yoxdursa, onda ilk növbədə videonun aşağı hissəsində göstəriləcək linkə keçid alın və hal-hazırda qarşınızda, yəni video çaxda görsənən xüsusi sayta keçmiş olacaqsınız. Blockchain deyilən saytın sağ kənarında kaşlok deyilən xüsusi bir menyunu görmüş olursunuz. Onun üzərində sol düyməni bir dəfə sıxdıqda biz saytın növbəti səhifəsinə daxil olacaq və bu səhifədə Bitcoin hesabı yaratmaq üçün və həmçinin həmin hesaba daxil olmaq üçün müxtəlif üsul və vasitələr verilir. Biz həmin vasitələrdən birindən, yəni создать новый кошелёк, yəni yeni hesabın yaradılması üçün, yeni cüzdanın yaradılması üçün düymədən istifadə edəcəyik. Adətən, əgər burada sizin hesabınız varsa, təbii ki, biz onda VT düyməsindən istifadə etməliyik. Yox, əgər siz yeni hesab yaradırsınızsa və bu video dərsliyə xüsusilə yeni baxırsınızsa, onda ilk növbədə Bitcoin hesabının yaradılması təbii ki, məsləhət görülür. Bunun üçün создать новый кошелёк deyilən düymə üzərində sol düyməni bir dəfə sıxırıq. Və qeyd etmək istəyirəm ki, biz bura yazdığımız məlumatları hökmən bir bloknot faylına da qeyd etməliyik və bəri başdan mən proqramı bükürəm və yeni bir bloknot faylı, yəni mətn faylı yaradıram və onun adını verirəm, Bitcoin. Bloknot faylını açıb ekrana qoyuram və proqramı aşağı tapşırıqlar panelinə bükürəm. Növbəti yenə də internet saytına müraciət edirəm. Deməli, hesabın yaradılması üçün bizə qəliz prosedur ardıcıllığı burada tələb olunmur. Sadəcə, bir elektron poçtumuzu yazmalıyıq və bu hesaba daxil olmaq üçün biz parol fikirləşməliyik. Qeyd etmək istəyirəm ki, elektron poçtun əgər yaradılmasını siz bilmirsinizsə və hələ də bu vaxta qədər sizin internet üzərindən hansısa bir servizdə elektron poçtunuz yoxdursa, onda bu barədə də yenə də videonun aşağı hissəsində yerləşdirilmiş linkdən istifadə edərək siz dünyanın məşhur servislərinin birində, məsələn Gmail-də, Yandex-də, Mail.ru-da və digər servislərdə elektron poçt yaratma qaydalarını təbii ki mənim tərəfimdən öyrənə bilərsiniz. Yox, əgər sizin elektron poçtunuz varsa və hal-hazırda siz həmin elektron poçtdan istifadə edirsinizsə, bu o deməkdir ki biz proyektdən çox rahatlıqla qeydiyyatdan keçə bilərik. Mən bunu ona görə deyirəm ki, bəzən istifadəçilərin böyük əksəriyyəti elektron poçtlarını yanlış yazırlar. Və yaxud da elektron poçta göstərilmiş simvollar düzgün yazmadıqda, təbii ki, məlumat təhrif olunur və bu proyektdən qeydiyyatdan keçmirsiniz. Hökmən sizin elektron poçtunuz olmalıdır və bu elektron poçtunuz işlək vəziyyətdə olmalıdır. Mən dönə-dönə bu videoya baxan şəxslərə tövsiyə edərdim ki, əvvəlcədən elektron poçtunuzun işləyib-işləmədiyini yoxlayasınız, sonra bu elektron poçt, yəni e-mail deyilən sahəyə öz elektron poçtunuzu yazasınız. Təbii ki, mən proyektdə mövcud olan elektron poçtumu qeyd edirəm. Siz də öz elektron poçtunuzu video baxdıqca yazın. Elektron poçt sahəsi doldurulduqdan sonra bir blockchain deyilən saytda öz hesabına daxil olmaq üçün xüsusi parol fikirləşilir. Parol da təbii ki, elə bir rəqəmlər toplusundan ibarət olmalıdır ki, siz ondan istifadə edərkən problem yaşamayasınız və həmçinin də o parolu yaddan çıxartmayasınız. Odur ki, elektron poçtu, parolu və digər lazım olan vasitələri qeyd etdikdən sonra onu tövsiyə olunur ki,
bloknot faylına da yazasınız. Odur ki, mən bloknot faylını açıram və burada e-mail ünvanı kimi öz e-mail ünvanımı yazıram. Mən faylı bir qədər böyüdürəm ki, siz üçün daha rahat görsənsin. Və aşağı hissədə parol və yaxud da şifrə sözünü yaza bilərsiniz. Bu proqram üçün nəzərdə tutulmuş şifrəni qeyd edirik. Məsəl üçün, mən indi bu hesabı test xarakterli yaratdığımı üçün mən burada istənilən bir şifrə formalaşdıracam. Və şifrəni daxil edərkən diqqət edin, proyektin aşağı hissəsində hökmən şifrənin 10 rəqəmdən yuxarı olması tövsiyə olunur. Bu deməkdir ki, əgər siz şifrənizi 10 rəqəmdən aşağı, yəni 10 symboldan aşağı yazsanız, bu proyekt şifrəni qəbul etməyəcək. Odur ki, biz proyektdə elə bir şifrə növü yazmalıyıq ki, bu proyekt qəbul eləsin. Mən qeyd edirəm və siz də təbii ki, video baxdıqca öz şifrənizi qeyd edin. Yəni, şifrənizi qeyd etdikdən sonra bu hissəyə lazım olan şifrənizi yazın. Məsəl üçün, deyək ki, mən indi nümunə üçün istənilən bir şifrə nümunəsi yazacağım. Deyək ki, bizim şifrəmiz olsun bu. Sizdə də hansı olacaqsa onu qeyd edin. Və potvrdici parol, yəni təkrar şifrənin daxil edilməsi sahəsində də yuxarıda göstərilmiş şifrənizi hökmən qeyd edin. Yəni, yuxarıya hansı şifrəni yazmışsınızsa, aşağıya da həmin şifrəni yazın. Və kapça. Yəqin ki, böyük əksəriyyət internet saytlarında siz bu cür kapçilərə, yəni şəkil üzərində olan hansısa bir koda rast gəlmişsiniz və bunu hökmən bu proyektə də yığmalıyıq. Yəni, bizim robot olub-olmadığımızı proyekt müəyyən etməlidir. Və biz yığırıq. Prodolşit düyməsi sıxıldıqdan sonraki mərhələdə, əgər hər şey qaydasındadsa, onda proses davam olunacaq. Gördüyümüz kimi qeyd olunur ki, bizdə kapçı səhvdir. Əgər siz də kapçını səhv daxil etmişsinizsə, onda yenidən həmin şəkil üzərində göstərilmiş rəqəmləri daxil edin. Bu standart bir prosedurdur. Ola bilsin ki, hansısa səbəbdən kapçı səhv daxil olunsun. Məsələn, burada müəyyən etmək olmur ki, bu C-dir yoxsa 9-dur. Mən 927 qeyd edirəm və prodolşit düyməsini sıxıram. Gördüyümüz kimi kapçı səhvdir. Yenə də təkrar biz şifrəni daxil edirik və bu prosedur da yəqin ki, siz də qeydiyyatdan keçən zaman sizi gözləyəcək. Mən bilə-bilə bu prosedurları səhv daxil edirəm ki, biləsiniz ki, kapçı yenidən yenilənir və buradakı sahələr dəyişilir. Və prodolşit düyməsini sıxdıq. Beləliklə, biz kapçını düzgün daxil etdiksə, bizə növbəti mərhələ bizi salamlayır və bu mərhələdə biz nə etməliyik? Bu mərhələdə parolun bərpası üçün gələcəkdə, əgər biz bu proyektdə parolu itirdiksə, yəni şifrəmizi itirdiksə, onda parolun bərpası üçün bizə hökmən bu kod lazım olur. Odur ki, mən aşağı hissədə yazıram. Parolun bərpası. Və parolun bərpası üçün bizə belə bir uzun bir simvollardan ibarət olan yazı verir və bunu kopyalayıram və yerləşdirəm bloknot faylıma. Bu prosesi də siz özünüz müstəqil həyata keçirin və verilmiş bu şifrəni itirməyin və onu bir bloknot faylına yazın. Məlumatı bükürəm və prosesi davam etdirmək üçün mən prodolşit düyməsini sıxdım. Beləliklə, bizə xüsusi bir identifikator verildi və həmin identifikatorda bizim hesabımızın nömrəsi göstərilir. Təbii ki, bu prosesi həyata keçirməmişdən qabaq biz ilk növbədə elektron poçtumuza blockchain deyilən sayt tərəfindən göndərilmiş məktuba baxmalıyıq. Gördüyümüz kimi, blockchain deyilən saytdan artıq məktub gəlib, Dobro Pajalis Moy Kaşlyok deyilən bir başlıq altında və buradakı məlumatda biz ssılka dilə potvrjdeni, diqqət edin, yəni təsdiqləmək üçün xüsusi link verilir və burada da kod potvrjdeni verilir. Bu linkin üzərində sol düyməni bir dəfə sıxdıqdan sonraki mərhələdə artıq Bitcoin şirkəti əmin olur ki, bu e-mail adresi sənə məxsusdur və biz hesabımızı təsdiqləyirik. Mən növbəti bu pəncərəmi bağlayıram, bağlayırıq. Əgər lazımdırsa bu hesabı da götürə bilərik. Mən bəri başdan suğorta üçün identifikator sözünü götürürəm, kopyasını çıxartdıq və onu da yerləşdirirəm bloknot faylımda.
bu hesaba daxil olmaq üçün xüsusi bir identifikator nömrəsidir və təbii ki, bunu da həmçinin, bu identifikator nömrəsi. Bunu itirməyin, bu sizə proyekt tərəfindən verilən unikal koddur ki, siz hesabınıza daxil ola bilərsiniz. Və təbii ki, deyə biləcəksiniz ki, şifrə nə olacaq bu hissədə, parol hissəsində? Şifrə sizin bu yuxarı hissənizdə, yəni saytdan qeydiyyatdan keçərkən təyin etdiyiniz şifrə olacaq. Bunu unutmayın. Bu bağlayıram və e-mail vasitəsilə təsdiq olunmuş səhifəyə keçirəm. Vakit düyməsini sıxdım. Gördüyümüz kimi artıq identifikator nömrəsi yaddaşa qalıb və bizə sadəcə bura parolu yığmaq tövsiyə olunur. Mən qeydiyyatdan keçən zaman göstərdiyimiz parolu buraya yazırıq, yəni şifrəni və aktiv beləliklə şifrə daxil edildikdən sonraki mərhələdə bizi blockchain saytının növbəti bir səhifəsi salamlayır. Artıq bizim qeyd etdiyimiz parametrlərə əsasən hesab yaradılıb və burada əsas məsələlərdən biri ETA VASH Bitcoin adres deyilən sahədəki məlumatları köçürməkdir. Mən bu məlumatları kopyalayıram, çünki bu yaddan çıxan məlumatdır və bunu əvvəlcədən yaratdığımız bloknot faylına yerləşdirirəm. Beləliklə biz artıq Bitcoin hesabını yaratdıq və bizdə əsas məsələ məhz bu simvollardan ibarət olan məlumatların əldə olunması idi. Bu bizim artıq hesab nömrəmiz olur. Bunu istənilən dosta, tanışa və s. göndərməklə sizin hesabınıza pul köçürmək mümkündür. Yəni, Bitcoin-in üstün cəhətlərindən biri də odur ki, artıq sən özün-özünə bank olursan, burada heç bir bank iştirak eləmir. Yəni, bir istifadəçidən digərinə, yəni bir şəxsdən digər şəxsə məlumatın göndərilməsi üçün heç bir bank burada rol oynamır. Sadəcə bu ünvanı, yəni Bitcoin ünvanı dostuna, tanışına göndərməklə və yaxud da o ünvanı dostun, tanışın əldə etməklə sənin hesabına pul köçürə bilər. Bu köçürməklə bağlı əməliyyatdır. Lakin bu hesab bizə bir başqa saytda qeydiyyat üçün nəzərdə tutulacaq, lazım olacaq. Odur ki, biz növbəti video dərsliyimizdə Bitcoin-in qazalması üsullarından biri ilə tanış olacaq. Yenə də deyirəm, bu üsulda heç bir maliyyə vəsaiti tələb olunmur. Sadəcə istifadəçi ilk növbədə Bitcoin-ə aid bir hesab yaratmalıdır. Yəni, bir kaşlyoku olmalıdır. Ondan sonra bu həmin bu cüzdanın nömrəsini götürüb, həmin saytda qeyd edib proseduru davam etdirməlidir. Növbəti dərslikdə görüşənədək.